Salamlar, kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çok şadım. Kanalıma hala da abone değilsinizse abone olmayı unutmayın. Bugünlerim size Ramazan temizliği çekeceğim. Sabahlarım inşallah Ramazan bayramı da istiyorum ki evde geçen temizliği yiyeyim. Pencereler de sileceğim. Elimden geldiği kadar da çekmeye çalışacağım. Artık paltarların renkli paltarları atmışım yuyulmağa. Onları belə deyə, maşından çıxarmamış öz yatağı otağımızın pastelini dəyişmək istəyirəm. 2 gün bundan öncə Nazlı'nın yatağını dəyişmişdim deyə onu dəyişməyəcəm. Sadəcə öz yatağımı dəyişəcəm. Oranı dəyişəcəm, sonra evi təmizləyəcəm. Daha doğrusu ilk pəncərələri silib, sonra toz soranlayaram. Başlayım işə. İşə başlamamışdan öncə saçlarımı da göstərim sizə. Vloga əlavə eləyəcəm. Xala gilə getmişdik. Orada da biraz çəkilişlər eləmişəm. Ya bu vlogun içində, ya da bundan sonra əlavə olaraq paylaşaram həmin vlogu. Çünki bilmirəm, dəqiqəsi nə qədərdir, nə qədər çəkiliş eləmişəm. Həkimə falan getmişdik. Düzdür, alınmadı. Bir başqa vaxta qaldı, amma oradan da biraz kadrlar var. Nəysə ki, paylaşacağım inşallah. Saçlarımı sonra getdim, kəstirdim. Kəstirdim deyəndə, yəni uzunluğundan çox da bir şey kəstirməmişəm. Sadəcə, yəni arxasının uzunluğu durur. Haradasa arxadan bu qədər belə kəsilib ki, təmizlənsin, ucları uzamağa başlasın. Qabaq hissəsini isə rivanka kimi istədim ki, biraz fərqlilik olsun. Həm də canlarım hiss eləyərsiz. Kəsildikdən sonra qəşəng canlanıb saçım. Sadəcə olaraq saçım tez yağlanır. Dünən kəsilibdi. Dünən yuyulub, dünən okulatka olunubdu. Amma artıq yəni bu sabaha qalmayacaq. Ona görə gərək bugünlərimi yuyum ki, sabah bayramda gecəl olsun. Siz videonu izləyə-izləyə mən də istədim sizlə biraz söhbət edeyim. Oğurluq barədə istəyirəm danışım. Soruşurdunuz ki, nə yenilik var, nə xəbər var, vəziyyət necədir? Taleyi nə oldu bu işin? Oğrunu tutublar, gözümüz aydın olsun. Amma hələ ki nə baş verəcək bilmirəm. Yəni hal-hazırda bizə nə pul qaytarılmayıb, nə necə deyərlər, qızıl qaytarılmayıb. Bu arada videonu gördüm, istəyirəm bura əlavə edeyim. Sonra danışaram təkrar. Bu prostin balaca oldu. Bunu mən Nazlı'nın yatağına səyirəm. Ona görə də onu çıxarıb qırmızı örtüyü saldım yenidən. Sonra isə paltarları astım, yuyulanları. İndi keçim söhbətə. Yox, söhbətə keçməmişdən prostin barədə deyim. Yəni biləsiniz ki, üstündə göstərildiyi kimi 1.60-ın 2-yə olan yataqlar üçün deyil. Demək olar ki, kənarlarından heç nə qalmır. Yəni altına salmaq olmur. İndi amma ki belə material olaraq qəşəngdir. Xüsusi olaraq da qışda çox qəşəng isti olur. Amma tiftiklənmə olacaq mı, olmayacaq mı? Hələ ki, heç nə yoxdur. Şükür Allah'a çox qəşəngdir materialı. Yatmaq da çox qəşəngdir. Bir dənə minusu o oldu ki, yəni altının prostini hələ ki balacadır. Yəni o tək problem odur. Amma belə tiftiklənmə falan hələ olmayıb. Artıq demək olar ki, 6-7 dəfə yumuşam. Bəlkə də çox. Hə, keçim oğru barədə yenidən davam edeyim, danışım. Oğrunun şəklini falan görmüşəm. Bu, bir dəqiqədir kəndində yaşandı. Sonra, başqa nə deyə bilərəm bu barədə? Heç tanışdığımız falan yoxdur. Kim olduğunu da bilmirəm. Polisdən belə bir məlumat gəldi ki, yəni, oğru məni izləyib eləməyib dediyinə görə sadəcə yəni, planlaşdırılmış şəkildə olmayıbdır bizim evə girməyi. Sadəcə görüb ki, səhər evdən bizdə papa bizdə idi gedib, yoldaşım gedib, sonra da uşaqla mən çıxmışam. Əmin olub ki, evdə heç kim yoxdur və giribdi. Planlanmayıb ki, mən geri dönərəm ya nəsə. Sumka ilə getdiyimə görə ya, böyük ehtimal ki, düşünüb ki, qayıtmayacağım. Rahat-rahat işini görəcək, amma qayıtdığıma görə də dediyimiz kimi tam olaraq işini bitirmədən qaçıb. Heç bir səs falan eşitməmişəm mən, çünki bu arada çöldən qapını açmaqla, döyməklə məşğul uydum ki, bu qapı niyə açılmır? Çox əsəbləşmişdim ki, ilişib yenə. Nə isə,
Bu arada bizim evin güdazına gelipti. Bizim eve girdiğine göre tutulubdu. Bizden sonra da girdiği evler var. Bizden önce de girdiği evler olubdu. 30'a yakın eve girip sadece bizde ilk olarak bizde indi bilmirəm siz görmüşsünüz yoxsa yox. Evində bu proses gedən vaxtı izleyenler bilər və yaxud yoldaş polis olanlar bilər. Əl izi götürmək üçün xüsusi toz var. Onu səpirlər. Sonra əl parmaq izi varsa hardasa o görünür. Onu götürürlər. Onunla eləyəndə bizdə heç bir əl izi çıxmamışdı. Amma sonra həmən bu əl izini götürən şəxs skoçla belə əl izləri götürdü qapıdan, nə bilim pəncərədən, oradan buradan da hara ki toxunmuşdu. Böyük ehtimal ki, o skoça hardansa indi çıxıbdı barmaq izi. Ondan tapıblar, ondan tutublar. İndi bilmirəm, mən Daxili İşlər Nazirliyinə falan da yazdım cavab gəlmədiyinə görə. Yəni 15 gün keçmişdi, cavab yox idi. Ona görə də Daxili İşlərə də yazmışdım. Tezləşdirilib böyük ehtimal ki bu prosedur. Amma ki hər nədirsə, yəni çox rahatam ki tutulubdu. Təbii ki bu başqa birinin belə bir iş tutmayacağını straxovka eləmir. Yəni başımıza nələr gələcəyini heç kim bilə bilməz. Mənə görə bunlar hamısı necə deyərlər? Sınaqdır. Yəni Allahın bizim alnımıza yazdığı yazıdır. Bunu da yaşamalıydıq, yaşadıq. İtən gedən tək ki pul para olsun, nə bilim qızıl olsun, əşya olsun. Yəni gələcək ziyanlar malımıza gəlsin inşallah ki, canımıza gəlməsin. Düzdür, mən bu pulu Nazlı üçün yığırdım ki, əməliyyatını üçün. Məncə bir uşağın haqqına girmək heç kimin, yəni xeyrinə olmaz. Ən azından bu dünyada onu rahat-rahat yiyə bilibsə də, o bir dünyada bunun əvəzini, bunun necə deyərlər cəzasını mütləq ki çəkəcək. Sadəcə bundan yana ürəyim rahatdır. Heç bir bəddua da eləmirəm həmən insana, heç nə də demirəm. Allahı bilsin, özü bilsin, Rəbbim hər şeyin gözəlini nəsib eləyir insan üçün. Bizim üçün də bu bir sınav idi, oldu, keçdi. İnşallah ki, təkrar olmaz. Bundan sonra da biz, məsəl üçün, arxa tərəfə vurmuşduq dəmir barmaqlıqlar, amma ön tərəfə vurmamışdıq. Artıq ön tərəfində barmaqlıqlar eləmişik. Sonra kameradır, siqnalizasiyadır, bunları da həll eləyirik. İnşallah ki, hətta evin içərisindən gizli kamera quraşdıracağıq. Artıq hansını alacağımızı falan da seçmişik. İnşallah hər birini eləyəcəyik. Evimiz balaca da olsa yenə də məncə qorumaqda necə deyərlər fayda var. Düzdür, biz evdə olmamışıq. Amma yenə də necə deyərlər böyük belə bizim sərvətimiz olmasa da evimizdə əşyamız var. Hər şey o yana qalsın. Gəlib evi o vəziyyətdə görmək adam üçün özü bir narahatçılıqdır. Yəni ki, ay evimdən gedənlər yox. Sırf o vəziyyətdə olmağını görmək mənə pis təsir eləmişdi. Sonra içimə dərd olmuşdu ki, ay da, nə günə qalıb ev, buraları təmizləməliyəm. Yəni, ən çox düşündüyüm onlar idi. Bir də ki, çox narahat idim. Gedəcəyindən qorxduğum bəzi əşyalar var idi ki, hansı ki onları uspet eləməmişdi aparmağa. Bu barədə çox da danışmayacağım. Artıq böyük ehtimal ki, bu sonuncu olacaq. Bir də əgər pullar və yaxud da qızıl qayıtmış olarsa, bu barədə məlumat verərəm sizə. Haçansa ki olsa, hələ ki heç bir məlumat yoxdur. Bu necə ödənilməlidir, necə olacaq prosedur. Kimi deyir ki, tutulan şəxs artıq necə deyərlər? Türmədə yatdığı müddətdə işləyib onu ödəməlidir, yoxsa bilmirəm. Hərə bir şeydir. Böyük ehtimal ki, artıq böyük ehtimal ki, yox, 100% ki, o surok yatacaq, yəni çıxmayacaq oradan. Məhbusdur artıq bir sözlə. Yəni ki, belə. Başqa heç bir məlumatım yoxdur, heç bir bilgim yoxdur. Nə baş verəcək, nə olacaq artıq zamanla. İnşallah yaşayarıq, görərik. Belə. Bir də demişdim ki, videoya əlavə eləyəcəm. Xalagildə olmuşuq oradakı videonu, yəni ailə evimizdə. Sonra həkimə getmişdik.
Həkimə gedəndə Qarayev balinetçasına getmişdik. Orada izləyicilərimdən biri mənə yaxınlaşmışdı. Çox xoş oldu. Buradan təkrarən təşəkkür edirəm mənimlə ünsiyyətdə olduğu üçün. Çünki çox stresli prosedurdur bir həkimə getmək. Orada istədiyin şeyi alındıra bilməmək. Çox şikayətçiyəm hal-hazırda vətənimizdə, şəhərimizdə olan bu həkimə getmə, həkim qəbuluna düşmə, dərdivi danışma proseduru. Prosesləri daha doğrusu. Çünki gedirsən, saatlarla gözləyirsən, gözləyirsən, həkim səni qəbul eləmir, əməliyyat elətdirmək istəyirsən, gəlib qabağıma çıxıb bir söz demirlər, əməliyyat oyana qalsın, müayinə olunmaq istəyirsən, bir dərd, nə biləm, necə deyərlər, bir problemi həll eləmək üçün sən bir həkimin yanına günlərlə, neçə günlərlə gedib qayıtmalı olursan, gəh gedirsən, olmurlar, gəh gedirsən, bir söz demirlər. Adicə hal-hazırda mən sığorta işi ilə məşğul oluram. Çünki dediyim kimi Nazlı'nın əməliyyatı üçün yığdığım pul göyə uçduğuna görə, yəni oğurlandığına görə artıq məcburam ki, bunu sığorta ilə elətdirim. Sığorta ilə elətdirmək üçün də 3 gündür mən poliklinikaya gedirəm. 3 gündür məni ora sürürlər, bura sürürlər, bir dənə kağız verib çıxarda bilmirlər. Axırı o qədər həkimin qapısında dayanmışdım ki, o qədər əsəbləşmişdim ki, getdim, girdim baş həkimin yanına, bütün dərdimi, problemimi dedim. Dedim ki, siz mənə deyirsiniz ki, bura gəlirsiniz, gəlmirsiniz, göndərirsiniz, öz başına harası gedirsiniz, nə bilim, uşağın gözünü yoxlatdırırsınız, tutaq ki, da nevrolojiyaya gedirsiniz, ora gedirsiniz, bura gedirsiniz. Amma ki, siz belə eləməməlisiniz, biz göndəriş verməliyik, getməlisiniz ki, siz getdiyiniz yerdən kağız gətirəsiniz bizə, biz onu uşağın dəftərinə tikək, başqa yerdən olanda, özəldən olanda, oradan olanda, buradan olanda bəs qəbul olunmur. Bunu dəftərə tikə bilmirik. Bunu mənə deyirsiniz, amma mən bura gələndə mən bir göndəriş almaq üçün neçə gündür gəlirəm, gedirəm. Axırı şikayət elədim. Şikayətdən sonra inanmayacaqsınız, amma mənim işim həll olundu. Yəni ki, o dərəcəyə çatdırırlar ki, adamı artıq sən zloylaşırsan, pisləşirsən, yəni içindəki mərhəmət də yoxa çıxır, o əsəblərin də tamamilə gərilir. Mən heç vaxt heç kimlə dava eləyən insan deyiləm. Necə deyərlər, davadan, sözdən, söhbətdən, səsküydən. Həmişə söz söhbət olanda, haradasa və yaxud da nəsə anlaşılmazlıq olanda oradan aradan çıxıram yavaşca da ki, eşitməyim heç nə. İstəyir bu kənar şəxslər olsun, istəyir ailə daxili söhbətdir olsun, istəyir hətta yoldaşım belə əsəbi olanda. Deyirəm ki, yaxşı, sən sakitləş, biz sonra danışarıq da. Çünki mən dava eləməyi sevən insan deyiləm. Nə yüksək səsə, nə yüksək tona, nə kiminsə davasına falan. Tabi gətirən insan deyiləm də sevmirəm belə şeyləri. Ona görə də həmişə qaçıram. Amma oca mənə o dərəcəyə gətirib çıxardırlar ki, mən haqqımı tələb eləmək üçün səsimi qaldırmasam, yəni tonuma, belə deyək də, tonumu qaldırmasam, səs tonumu olmur. Haqqımı tələb eləmək üçün bu dünyada gərək tonumu qaldırasan. Deyirlər ki, bəs sən uşağın filandır, sən uşağın fəs məkandır, bəs biz onu belə eləyə bilmərik, biz bunu belə eləyə bilmərik. Ay balam, uşaq mənim uşağımdır, bu uşaqdan mən sorumluyam, hər halda mən uşağımın yaxşılığını sizdən daha çox fikirləşirəm də. Qapını içərdən də, çöldən də sildim qəşəhcə. Suları yudum. Qapını sildim. Qapı quruyan kimi ağarır təzdən. Pəncərəni sildim. Darvazanı yudum. Yudum deyəndə napor vurmuşam ora. Stulları yudum. Artıq quruyublar. Buraları səliqəyə saldım. Oraları yudum. Üst hissəni yudum. Təmizlədim. Altıda səliqə saldım. Artıq şeyləri yığdım o qutunun içinə. Zibilə gediləcəkləri. Bu hissədə nə varsa hamısı necə deyərlər? Buranı tamamı bitirmək üçündür. Ona görə hamısı qalıb orada. Bu hissədə də banka mankalardır. Yenə sement məment var. Üstünü örtmüşəm. Boya var. Nə bilim nə var. Belə. Yəni hamısı bu hissəni bitirmək üçün lazım olan şeylərdir. Onların hamısı bitdikdən sonra
Ora sadəcə bankaları yığmaq üçün şkaf olacaq. Şkafın qapıları artıq hazırdır. Daim gətirib quraşdıracaq. Quraşdıranda çəkərəm onu da sizə. İndi gedim gətirim ağları sərim. Rəngliləri bayaq buranı yuyandı. Qurumuşdular hamısını yığdım. Gətirim ağları sərim. Sonra keçim evdəki işimi davam edeyim. Çünki pəncərəni sildim. Otağı təmizləməmiş çıxmışam. Təkrar səs yazmaya dönüm. Həkimə deyirəm ki, sən mənə lazım olanı ver. Mən necə deyirlər, bir savad ana deyiləm. Mən düşüncəsiz ana deyiləm. Hər halda sizdən daha çox düşünürəm də evladımı. Nəysə ki, axır ki, həll oldu. Qaldı ki, Qarayev balnicasına gedib, orada həkim qəbuluna düşmə prosesi. Böyük ehtimal ki, orada da səsimin tonunu qaldıracam. Çünki keçən səfər getmişdim. İzləyicim də gördü, heç bir səs tonu falan qaldırmadım. Sakit-sakit gözləməkdəydim. Həkimin qəbuluna düşməyə çalışırdım. Amma bu səfər gedəndə o cürə davranmayacam. Böyük ehtimal ki, öncədən çünki yığılmışam bu qaza artıq. Çox-çox-çox narazıyam bu səhiyyə işlərindən. Bu otaqda işim bitdi. Divan üstündə soranladım. Amma çəkməyə usbit eləmədim. Stolu oyana bir yana çəkib. Bütün altını toz soranladım. Nazlı da sildi, tozlarını aldım. Bu dolabın üstündə Nazlı geçti. Bu dolabın üstündə nazlı qəşəng silibdir. Buraya gələcəyinə nəsə istəyirəm, belə şkaf kimi, divardan olan bir şey. Bunu buradan çıxaracam. O şunurlar falan gizlənsin. Pəncərəni dediyim kimi silmişəm, təmizləmişəm. Buraya pərdələrini düzəldim. Açın biraz da, açın gəlsin. Sonra bağlayaram. Duş kabinin altı hələ də oradadır. İnşallah havalar biraz da qısın. Hamamla işimizi bitirəndə o da oradan keç çıxacaq. Buralarda belə. İndi keçim Nazlının otağı qalıb. Uca yorulmuşam. Danışdıqca adam agresivləşir, böyük ehtimal ki, sizin də başınıza gəlir. Hətta mən özüm müalicə aldığım vaxtda videolar da var idi, köhnə videolar da məni çoxdan izləyənlər bilirlər. Özüm müalicəyə getmək üçün günlərlə, hətta bir həftə demək olar ki, həkimlərin o qəbuluna, bu qəbuluna, orada növbəyə dur, burada növbəyə dur, boğaza yığılmışdım. İndi də Nazlı ilə bir yerdə boğaza yığılırıq. İndi isə bir başqa izləyicimdən istəyirəm danışım. Nazlının sinif yoldaşı maması yazmışdı mənə ki, Humay bacı yazmışdı. Qohumlarından kimsə məni Humay şəkil paylaşanda görübdü Nazlının şəklini. Sinif yoldaşlarıyla birlikdə müəlliməmiz çəkmişdi şəkili. Humay paylaşmışdı, mən öz WhatsApp-ımda paylaşmışdım. Belə-belə valideynlər hamımız paylaşmışıq. Humayın qohumlarından biri Nazlını görüb, tanıyıb. Oradan mənə salamını göndərmişdi ki, bəs mən Ləmanı izləyirəm. Mən də ona səs ataraq salamını çatdırmışdım, sağ olsun demişdim. Buradan istədim ki, təkrarən ona salamımı çatdırım, çox sağ ol deyim ki, məni izləyir. Ümumiyyətlə, hamınıza, bütün məni izləyən izləyicilərimə ayrı-ayrılıqda təşəkkürümü bildirəm, çox sağ olun. Həqiqətən də yaxşı ki, varmısınız. Ən çətin günlərimdə, ən darıxdığım anlarımda, ən xoş hiss elədiyim anlarımda hamısını sizlə bölüşürəm. Darıxanda sizə yazıram, sizin cavablarınız məni ruhlandırır. Bəzən canlı açıram, sizə hiss elətdirmirəm, amma özümü narahat hiss elədiyim anlar olur ki, sizlə danışıram, keçir. Bəzən yolda canlı açıram, sizlə danışıram, daha şən keçir yolumuz. Bir sözlə də sizlə olmaq mənə çox xoşdur. Bunu tam səmimi qəlbimlə deyirəm, yəni ki, söz olsun deyə demirəm, ümumiyyətlə, mən söz olsun deyə danışan insan deyiləm heç nəyim. Bəzə mənə yazıb ira tutanlar olurdu ki, bəs kimin nəyinə lazımdır ki, sənin evini təmizləmək, evi çəkib qoyursan bura və yaxud da ki, biz də bu işləri görürük, niyə görə çəkib qoyursan ki, nə mənası var və s. kimi.
Elə buradan həmən insanlara da istəyirəm açıq gətirim suallarına ki, nə mənası var? Heç bir mənası yoxdur. Bunları mən izləyicilərimə motivasiya vermək üçün paylaşıram. Onlarla vaxt keçirmək üçün. Necə deyərlər, sizin yazdığınız rəylər mənə xoş təsir edir. Həm söhbət oluruq. Mən həyatda çox da çevrəsi olan insan deyiləm. Çox dostluğu olan, çox rəfiqəsi olan, çox gəzib tozan, çox qonşularına gedən və yaxud da ətrafında çox insan olan biri deyiləm. Ona görə yox ki, mən özümü kimləsə üstün tuturam və yaxud da əski tuturam. Yox, belə deyil. Sadəcə olaraq sevmirəm. Mən ətrafımda çox insan sevmirəm. Çünki çox şeylər görmüşəm, nə qədər az insan, nə qədər az tanış, o qədər sakit başım deyə düşünürəm. Çünki nə qədər çox insan olur, o qədər çox qeybətli olur, nə qədər çox insan varsa, o qədər artıq, necə deyərlər, söz söhbət olur. Ona görə nə qədər az insan, o qədər xoşdur. Mənim üçün ən yaxın insanlar mənim ətrafımda olan qohumlarımdır. Yataq otağı ilə də tamamən işim bitibdi. Polları falan sildim, amma sizə çəkə bilmədim. Qəşən xlorlu silmişəm, sonra da normal bezlə silib təmizləmişəm. Pəncərələrim çiçək kimi, pərdəni yumuşam, sadəcə tülünü və günlüyünü yudum, onları salacam yerinə. Sonra hamam qalıbdı oranda, çiməndən sonra yuyaram ki, necə deyərlər, təmiz olsun. İndi pərdələri qalxıb asacam. Bir dənə Nazlı'nın otağının pəncərəsini çatdırmadım. Artıq gecədir, pəncərəni də aça bilmərəm. Açsam bütün evə dolacaq. Ağzı qənət. Burada da yeri toz soranladım, sildim. Bir dənə dediyim kimi pəncərəsi qalıbdır. Pəncərəni silməmişəm. İşığını falan təmizləmişəm. Şqafını özü təmizləyib, Nazlı tozunu falan alıbdır. Kadrlarda olmalıdır. Görüm düşübsə, onu da paylaşacağım. Təbii ki, görmüş olacaqsınız öncəki kadrlarda. Belə buz dolu hələ ki çıxartmamışam çölə. Çünki burada dərs falan eləyirik. Biz rahatdır bizə. Həm də ki, biraz da havalar esinsin, sonra çıxardacağım. Hava soyuq olunur, çünki zalda deyil, elə burada yemək yiyirik. Rahat olur bizə. Hələ ki dursun. Belə, burada belə. Sən canına bax. Yağış. Bütün günü pəncərə sil, əziyyət çək, axırda da yağış yağsın. Özü güclənir yavaş yavaş. Hayır. Bu arada yatağın üstünü pakrovalla örtdüm, digərini sevmədim. Ağla qəşək görünür, amma belə qəşək görünmürdü. Rəngli rəngli. Ona görə bununla örtdüm. İndi çıxın bunları da sərim. Yorğunluqdan ölürəm. Yəni, hətta mən heç telefonda oturmağı, hər gün kimlənsə yazışmağı, hər gün WhatsApp-da oturmağı, vaxtımı boş-boş sərf eləməyi sevmirəm. Hər kəsin öz düşüncə tərzi var, hər kəsin öz seçimləri var təbii ki. Mən də bu cürə insanam. Mənə yaxın olan insanlar da xasiyyətimi bilirlər. Ona görə də heç biri məndən incimirlər ki, sən yazmırsan bizə və yaxud da sən axtarmırsan bizi. Bilirlər ki, bu barədə mən çox, necə deyərlər, vəfasız insanam. Amma sosial olaraq, yəni sizlə danışmaq da, sizlə əlaqədə olmaq da, sizin rəylərinizə cavab vermək də, suallarınıza fikirlərimi bildirmək də mənim üçün çox xoş olur. Çünki uzaqdan uzağa əlaqədir bu və bu mənə çox xoş təsir eləyir. Ümid edirəm ki, bu əlaqəmiz heç vaxt bitməz, daimi olar. Daima siz məni izləyərsiniz, siz mənə yazarsınız, mən sizi cavablayaram, mən sizə bir şeylər çəkməyə çalışaram. Bu daimi, necə deyənlər, danışıq üsuluna çevirirlər. Mənim həyatıma rəng qatmış olarsınız. Çox sağ olun ki, məni sona dək izlədiniz. Həyatımda var olmağa, videolarımı izləməyə, mənə dəstək olmağa davam edin. Bu mənə çox xoşdur.
Çox sağ olun ki varsınız. Sağ olun. Gələn videolarda, gələn vloglarda görüşərik inşallah. Bundan sonraki videom, bundan sonraki vlogum daha doğrusu ailə evimizdə olan vlog olacaq. Ümid edirəm ki, onu da sevərək, bəyənərək izləyərsiniz.